dönür aylanır ömrümüzə bu axşam bir gələcək boylanır ötürürlər fəsillər günlər dönür aylanır ömrümüzə bu axşam bir gələcək boylanır hər şeyin bir sonu var biz zamana nə deyək hər gönlə il sağ olsun hər yeni il mübarək yaxın gəli ha dostlar sıxaq baxsın əlini yola salaq gedəni bir qarşılayaq gələni Azad ölkələr ömrümüzə açılsın Üzə gülən səhərlər nəğməmizə qoşulsun Neçə azad ölkələr ömrümüzə açılsın Üzə gülən səhərlər Hər şeyin bir sonu var bir zamana nə deyək Hər köhnə il sağ olsun hər yeni il mübarək Yaxın gəlin, a dostlar, sıxan vaxtın əlini Yola salam gedənini, qarşılayaq gələni Köhnə il sağ olsun, hər yeni il mübarək Yaxın gəlin, a dostlar, sıxan vaxtın əlini Yola salaq gedən ili, qarşılayaq gələni
favorit. Yeni eliniz mübarek olsun. Yeni eliniz sevgiyle dolsun. Yeah.
de gömert ediyorum da. Aziz məktəblilər,
Aziz müəllimlər və bir də şənliyimizdə iştirak edən bizim hörmətli qonaqlarımız, valideynlər, hamınızın sağlığını istəyir. Bugün biz 31 dekabr 2017-ci ilin son günü yaşayırıq. Bugün bizim iki əlamətdar bayramımızdır. Həm Yeni İl bayramı, həm də Dünya Azərbaycanlıların həmrəylik günü bayramı. Hər iki bayram münasibətilə mən sizin hamınızı, sizin simanızda, sizin valideynlərinizi, yaxınlarınızı, qohumlarınızı təbrik edirəm. Arz edirəm ki, Azərbaycanlıların həmrəyliyi günü gündən möhkəmlənsin, onların birliyi daha da qüvvətlənsin. Çünki biz nə qədər bir olsaq, o qədər qüvvətli olacaq. Nə qədər qüvvətli olsaq, sözümüz keçərli olacaq. Azərbaycan xalqının birliyi bizə çox şey verir. Və bu birliyi qorumaq, onu böyütmək, artırmaq, inkişaf elətdirmək üçün hər birimizin borcumuzdur. Yaşasın dünya Azərbaycanlıları, onların həmrəylik günü mübarək olsun. Əziz məktəblilər, ay, 2017-ci il artıq başa çatır. Amma bu bir il müddəti 365 gün az gündür, az rəqəmdir. Hamı özü baxır, fikirləşir keçdiyi yol haqqında. Mən bu bir ildə, 365 gündə nə işlər gördüm, nələr arzuladım, nələrə nail oldum. Əgər arzular varsa, demək insan yaşayır. Arzular tükəndi, insan həyatı da tükənir. Mən arzu edirəm ki, hamınız üçün arzularınız böyüsün, artsın, xoşa gələn arzular olsun, arzularınıza çatasınız. 2018-ci il sizin özünüz şəxsi həyatınızda, ailə həyatınızda, valideynlərlə birlikdə, baba-nənələrlə birlikdə, qohum-qonşularla birlikdə hər birinizin həyatında xoş günlər olsun, arzularınıza çatasınız. Hamının ümidlərini doğrulasınız. Bizim keçən ildən burada məktəbi başa vurmuş, bizim keçənki şagirdlərimiz indi ali məktəblərin tələbələri var. Bəli, bilirəm. Onlar da xoş gəlir. Mən təklif edirəm, onlar bir ayağa dursun. Onlar bizim məktəbimizin fəxridir. Onları bir yaxşı alqışlayaq. Qamşalar, belədir. Hələ öz qarşısına bir hədəf qoyur ki, mən ona çatmalıyam. Şəkilləri də orada var. Mən həmişə o şəkillərə baxanda təkcə burada yox, bir çox yerlərdə var. Mən Qəmzənin də, Fərdənin də şəkilini görürəm və özümü də orada da fərq edirəm. Və yanında olanlara da deyirəm, bax, bunlar bizim şagirdlərimizdir. İndi hər biriniz, onlar sizdən ötəri bir hədəfdir. Onlara çatmaq üçün çalışın. Sizə baxın, çalışsanız, o çalışdığınız o iş üçün sizə uğurlar arz edirəm. Qəmzə, Fərdə, sizə təbrik edirəm. Sizə tələbəli illərində uğurlar. Məktəb məktəbdir. Yəni, bu məktəb ibtidai məktəbdir. Orta təhsil, tam orta təhsil, ali məktəbdəki öz yeri var. Bu pillələri keçmişsiniz, uğurla başa vurmuşsunuz. Mən arzu edirəm, ali məktəbdə uğurla başa vurub. Qayıdasınız bu müəlliminizin yanına. Bu da iş biləndir. Allah qoysa işiniz düzələcək. Sizi təbrik edirəm. Ay valideynlər, sizi də təbrik edirəm. Bizim arxada oturur. Həqiqət müəllim, indi demirəm, məclisin ayağı başı olmaz. Həqiqət müəllim, sizi də təbrik edirəm. Sizə can sağlığı, bizim qocaman müəllimlərimizdənsiniz. Yaş çatdı, demək ki, hökumət nə deyirsə onu eləməyə lazımdır. Dövlət nə deyir eləməyə lazımdır. Yenə də sizə can sağlığı, şirin həyat arzu edirəm. Sağ olun. Çox sağ olun. Sizin şagirdlərini dəvət edək. Onların ifasını dinləyək. Canlı canlı var ilə, qış ilə, bahar ilə,
Sakit ol, uşaqlar. Buna baxınlar. Bu üç rəngli bayraq gözümün işığıdır, azadlıq yarışından doğar gün uşağıdır. Üstündəki ay ulduz gəlir mənim xoşuma, ay üçlə bənzir ulduz onun daşına. Üç rəngli bayrağın bizə təsəllidir, dayaqdır, yollarımızın üstündə işıq saça mayaqdır. Gəl gəl deyir uşaqlar, hər vaxtda, hər vaxtada.